Hər vaxtınız xeyir, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, hər birinizi Kisail İnternet televiziyasının efirində siyasi baxış verilişində salamlayıram. Əziz tamaşaçılar, bugün günün aktual və siyasi mövzuları ətrafında müzakirələr aparacaq. Təbii ki, qonağımızla studiyamızın qonağı Azərbaycan Sosial Demokrat Partiyasının sədri Araz Əlizadədir. Araz müəllim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Araz müəllim, bugün Azərbaycan ordusu qələbə əzmi ilə bir daha bütün dünyaya, eləcə də işğalçı Ermənistana sübut etdi ki, Dağlıq Qarabağ Azərbaycanın əzəlli tarixi torpaqlarıdır və ayrılmaz hissəsidir. Və bugün həqiqətən də Azərbaycan bəzi dünya dövlətlərinin və nüfuzlu beynəlxalq təşkilatlarının laqeyd yanaşdığı BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrini icra edir. Fikirlərinizi öyrənmək istərdik. Buyurun, Araz müəllim, söz sizdə. Deməli, Qarabağ ətrafında münaqişə başlayandan sonra Ermənistanın. Biz bir səhvə yol verdik. Çünki onların Ali Soveti, o zamanki Ali Soveti qərar qəbul etdikdə ki, Qarabağı qəbul edirlər Ermənistan tərkibinə. Azərbaycan beynəlxalq hüquqa görə müharibə elan eləməli idi. Çünki ondan sonra elə hamı deyirdi ki, Ermənistan acaba münaqişəsi. Bəli. Əslində isə bu müharibə idi. Bəli. Və BMT-nin nizamnaməsinə görə torpağı işğal olunmuş dövlətin ixtiyarı var ki, bütün üsullardan istifadə edəsin, o cümlədən müharibədən və torpaqlarını azad etsin. 93-cü ildə bildiyiniz kimi BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsi qəbul oldu. Bəli. BMT-nin Təhlükəsizlik Şurası qətnamə qəbul etdikdən sonra o dərhal yerinə yetirilməlidir. Yerinə yetirilmirsə, Təhlükəsizlik Şurası iqtisadi sanksiyalar, siyasi sanksiyalar və nəhayət hərbi sanksiyalar tətbiq edə bilər. Bunların heç biri olmadı. Bu məsələni ötürdülər Minsk qrupunun öhdəsinə. Və Minsk qrupunun həmsədirləri təyin olundu. Təyin olunanda da çox qəribə təyin olundu. Üç dövlətin üçündə də çox güclü erməni lobbisi var idi. Rusiyada da, ABŞ-da da, Fransada da. Və təbii ki, onlar iqtidarı, həmin dövlətlərin iqtidarı, o seçicilərin, erməni seçicilərinin səsini etdirmək istəmirdilər. Və ona görə də status quo deyərək, bu məsələni 30 ildir, mən demişdim ki, həmsədirlər elə bir turist şirkətidir. Gəlirlər, gəzirlər, çıxıb gedirlər. Heç bir iş görmürlər. Və əksəriyyəti də pensiya yaşından qabaq təyin olunurdular ora. Oradan elə birbaşa pensiyaya gedirdilər. Ser Sarkisyan Strasburgda bizim jurnalistlərlə görüşdə, Aşbanın iclası olanda, onda müdafiə naziri idi. Bizim jurnalistlər ona dedikdə ki, Qarabağ Azərbaycan torpağıdır. Gülümsüyüb dedi ki, Qarabağ Azərbaycan torpağıdır, gəlin, alın, döyüşün, alın. İndi biz döyüşürük, torpaqlarımızı alırıq. BMT-nin 4 qətnaməsini yerinə yetiririk. Ona görə kimin nə haqqı var, bizə nə desin? Bəli. Haqq bizim tərəfimizdədir. Hətta bilirsiniz ki, məsələ qoydular ki, bu 4 qətnamələri ləğv eləsinlər və alınmadı. Bu nəyi göstərir? Bunu göstərir ki, Cənab Prezident başda olmaqla, Ali Başkomandan başda olmaqla, Azərbaycanın İlham Əliyev başda olmaqla, Azərbaycan elə beynəlxalq nüfuzu var ki, bu qərarı ləğv edə bilmədilər. Və haqq Azərbaycanın tərəfindədir. Ermənistan nə üçün Ermənistan ərazisindən Azərbaycan ərazisini vurur? Ki, Azərbaycan cavab olaraq həmin ərazini bombardman eləsin və onda Kollektiv Təhlükəsizlik Şurasının qətnaməsi həyata keçsin ki, təcavüz olub və onu qoruyurlar. Mülki əhaliyə qarşı. Bəli. Və buna görə də Azərbaycan da onları orada vurmur. Cənab Prezident Ali Başkomandan demiş ki, bizim o torpaqlarda gözümüz yoxdur. Hərçənd ki, olmalıdır. Çünki bizim torpaqlardır. Çünki bizim torpaqlarda yaradılıb Ermənistan dövləti. Məhz buna görə də Cənab İlham Əliyev demişdi ki, bizim Azərbaycan torpaqlarında ikinci erməni dövlətinin yaranmasına imkan verməyəcəyik. Yəni, birincisi Azərbaycan torpaqlarında yaranıb, ikincisini də Azərbaycan torpağında yaratmaq istəyirlər, imkan verməyəcəyik.
Qarabağ bizimdir və Qarabağ Azərbaycandır nida işarəsi. Və bu illər ərzində biz təbliğat müharibəsini udmuşuq. Və xüsusən də bu 27 sentyabrda bizim əks-hücum əməliyyatlarımız başlayanda Paşinyan o F-16 təyyarəsi ilə cəfəngiyyat deyəndə ham bütün dünya bildi ki, bu yalancıdır. Çünki bu saat dünyada adi bir kibrit qutusunu qoyursan harasa, Sputniklə, peklə baxıb deyirlər ki, filan yerə kibrit qutusu qoymuşsunuz. Yəni o vədə F-16'nın Ermənistan ərazisinə girib onların təyyarələrini vurmağını görmədilər. Yəni hamı bildi ki, bu yalandır. Artıq bütün dünya həqiqətləri görür. Görür, amma erməni lobbisi çox güclüdür. Və bugün Ermənistanı uçuruma sürükləyən dəmin erməni lobbisidir. Onlar təkid edirlər ki, Qarabağ təhvil verilməsin, qaytarılmasın Azərbaycana. Və onlar son erməni vətəndaşı ölənə dək döyüşməyə hazırdılar. Artıq bugün yaşlı insanları, qadınları hətta belə orduya cəlb ediblər. Bu nədən xəbər verir sizcə? Bu ondan onların insan resursu yoxdur. Eseri dağılandan qabaq Ermənistanın 2 milyon yarım əhalisi var idi. İndi sənədlərlə 2 milyon qalıb. Amma əslində 1 milyon 200 min qalıb əhali. Onlar məcburdular kişili, arvadlı hamını qurbanlı qoyun kimi döyüşə göndərsinlər. Araz mənim, bəs maraqlı tərəf də ondan ibarətdir ki, bu günlərin bilirsiniz ki, güclü ordumuz Ermənistanın hərbi texnikasına xeyli ziyan yetiribdir. Deyək ki, canlı qüvvəsi məhv edilibdir. Bilirsiniz ki, 3 milyarda yaxın zərər yetiribdir. Amma ki, yenə də bunlarda silah sursat sanki bitmir. Oradakı Rusiya bazası var. Ona kömək adı ilə çoxlu silah verilib. Və 99-cu ildə Ermənistana pulsuz 1 milyardlıq silah vermişdilər. O zaman hətta Çernomırdin gəlmişdi, ümumili lider Heydər Əliyevə dedi ki, istəyirsiniz sizə də verək. Heydər Əliyev çevrildi, dedi ki, biz lazım olsa ala bilərik. Bizə sədəqə lazım deyil. Yəni, Rusiya ora çoxlu silah göndərib. Amma Azərbaycan bugünləri müharibədə elə taktika ilə müharibəni aparır ki, onlar bu taktikaya öyrəşməyiblər. Onlar köhnə sovet taktikasına öyrəşiblər. Ki, əsas canlı qüvvədir, canlı qüvvə özün fəda eləməlidir və qələbələr qurbanlar hesabına olmalıdır. Azərbaycan texnika hesabına bu qələbələri əldə edir. Xüsusən də dronlarla. Bəli. İsraildən və Türkiyədən alınmış dronlarla. Bəli, bugün Azərbaycan ordusu 50-nin güclü ordu sırasındadır. Və ona görə deyilmələr qışırırlar ki, türklər iştirak edirlər müharibədə, deyirlər Azərbaycanlılar istifadə edə bilməzdilər bu dronlardan, əgər türk mütəxəssislər olmasaydı. Elə bir Azərbaycanlılar təlim görməyi bacarmırlar, öyrənə bilmirlər və s. Araz müəllim, bilirsiniz ki, bu günlərim 27-sindən etibarən humanitar atəşkəs rejimi tətbiq olunandan dərhal sonra atəşkəs rejimi pozulubdur və işğalçı Ermənistan tarixi təkrarlamaq istəyir. 92-ci ilin may ayında Tehranda keçirilən Azərbaycan-Ermənistan rəsmiləri günü elə Şuşa işğal olundu və bugün Ermənistan düşünür ki, humanitar atəşkəs rejimi pozulduqda və yaxud da ki, tətbiq olunanda bunlar yenə də həmin tarixi təkrarlayacaqlar. Amma bilmirlər ki, Azərbaycan həmin illərdəki Azərbaycan deyil. Azərbaycan artıq çox şeyi öyrənib, çox şeyi götür-qoy eləyib və erməni yalanlarının qarşısını almağı bacarır. Və biz buna görə də onların yalan sözlərinə inanmırıq. Məhz ona görə cənab prezident demiş ki, qoy cədvəl qoysunlar, torpaqların azad olunma cədvəli. Ordular, işğalçı ordunun oradan çıxması da cədvəli və bunu da beynəlxalq nümayəndələr təsdiq eləsinlər ki, o saat bilinsin ki, əgər cədvəl pozulsa, günahkar kimdir? Təəssüflər olsun ki, bunların günahlarına hələ də göz yumulur. Sanki bunlarda elə cəzasızlıq sindromu yaranır. Bilirsinizmi, əgər 38-ci ildə Münxendə Hitlerlə
Böyük Britaniya və Fransa sövdələşməsəydi, o deyirlər məşhur Münxen sazişi, bəlkə də 2-ci Dünya müharibəsi olmazdı. Təcavüzkar görəndə ki, onun qarşısından qaçırlar, daha da qudurur. Ermənistan tərəfi də görəndə ki, indiyəcən heç bir cəza almayıb, ona görə qudurub. Nə qədər bizə ona görə də inanmır ki, Azərbaycan ordusu rəşadətlidir və müzəffərdir. Nə qədər körpələr, nə qədər insanlar həyatlarını itirməlidir ki, dünya bunların cəzasını versin. Elə yeri gəlmişkən, ATƏT-in Minsk qrupu həmsədrləri bugün bilirsiniz ki, 93-cü ildə qəbul olunan Cenevrə qətnamələrini təqzib edirlər, icra etmirlər və əksinə yeni hüquqi bazanın yaradılmasına can atırlar. Bununla bağlı nə deyə bilərsiniz? Bilirsiniz mi, əslində onların bu ateşkəsə getməməsi bizə xeyir eləyir. Bizim əl qolumuz açıqdır və biz bir-bir öz ərazimizi özümüz işğaldan azad edirik. Deyirdilər ki, 5 rayon bizə qaytarılacaq əvvəl, sonra 2 rayon qaytarılacaq, sonra Qarabağ ətrafında danışıqlar gedəcək. Bu, Azərbaycana imkan verir ki, müharibə yolu ilə özü azad etsin. Artıq 3 rayonu azad etmişik. Qalıb onların güya ki, bizə birinci mərhələdə qaytarılmalı 5 rayondan 3-ü artıq bizim əlimizdədir. Ona görə cənab prezident demiş ki, Ali Baş Komandan, ki, biz status quo-nu dəyişmişik. Və buna görə də artıq bu baza prinsipləri də artıq köhnəlib. Və bu, amma bu, Azərbaycan istəyir ki, bu baza prinsipləri həyata keçirilsin ki, deməsinlər ki, Azərbaycan pozdu bu da sövdələşməni. Dağlıq Qarabağı Fox News qəzetinin jurnalisti belə bir qərəzli fikir səsləndir ki, güya ATƏT-in Minsk qrupu təklif edib ki, Dağlıq Qarabağ müstəqil qurum kimi tanınsın, 7 rayon Azərbaycana qaytarılsın. Əvvəla 7 rayona onlar heç vaxt qaytaran deyirlər, çünki Laçını qaytaran deyirlər. Çünki Laçın olmasa Ermənistanla bunların əlaqələri kəsilir. Məşhur Laçın koridoru bağlanır və onda Qarabağ heç nə edə bilməyəcək. Lap müstəqil olsa da. Və ən əsası da Azərbaycan buna heç vaxt razı olmaz. Bəli. Çünki bir daha deyirəm, cənab prezident demişdi ki, ikinci erməni dövlətinin Azərbaycan ərazisində yaranmasına imkan vermərik. Onda bu qurbanların, bu müharibənin heç bir mənası da olmaz. Və əgər belə bir təklif verilsə Minsk qrupu tərəfindən, o rədd ediləcək. Şübhəsiz. Və onlar da özləri bunu gözəl başa düşürlər, ona görə bu təklifi irəli sürməzlər. Bu təklif irəli sürülsə, bu danışıqların pozulması deməkdir. Aydındır. Təşəkkür edirik Araz müəllim. Minnətdarlığımızı bildiririk. Vaxtınızdan ayırıb studiyamızın qonağı olduğunuz üçün sizə çox sağ olun deyirik bir daha. Çox sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, qonağımız Azərbaycan Sosial Demokrat Partiyasının sədri Araz Əlizadə idi. Sağ olun. Gələn görüşlərə dək ən əsası özünüzdən muğayət olun.